إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا ما يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد Bir daha salam aleykum və rəhmətullah və bərəkətu qardaşlarım. <laughs> Uca Allah həm də olsun ki, bizləri belə gözəl bir məcəlisdə cəmləyib. Allah Subhanahu Taala-ya həm də olsun buna görə. Və həmçinin gözəl bir mövsümdə. Bildiyiniz kimi, yəni Şaban ayının axır artıq axırlarıdır və Ramazana saylı günlər qalıb. Və hər birimizin üzərinə vacibdir ki, yəni bu Ramazana gözəl bir şəkildə, yəni başlayaq. Ramazanı gözəl bir şəkildə Allah Subhanahu Talanın razılığını qazanacaq şəkildə əda aliək oruçları, ibadətləri. Ona görə də mən də fikirləşdim ki, elə e, biz toplanmışıq, elhamdülillah. Elə Ramazan da yaxındır. Elə ilk nəsihətimiz, məsələmiz zikrimiz Ramazan haqqında olsun. Ramazanın fəziləti, fərz olması, Ramazan haqqında o yəni olan hədislər, fəziləti haqqındakı, hətta biz e, qafil halda 20-ək Ramazana. Yəni Ramazan elə bir fəzilətli bir mövsümdür ki, qardaşlar ildə bir dəfə olur və daim səhabələr o ayə çatmaqdən ötürü Allah'a dua edirdilər. Və yəni onun dəyərini bildikləri üçün, onda olan fəzilətləri bildikləri üçün. Yəni o ayə qafil girmək qafil çıxmağa, yəni belədir ki, səbəb olur. Ona görə çalışmalıyıq ki, bu cür xeyir mövsümləri qabaqdan biz izləyək və qabaqcadan ona hazırlaşaq və hazır bir şəkildə girək. Və nəzər ki Allah Subhanahu va Taala Qurani-Kərimdə buyurur ki: əmanu, qablikum, "Ey iman gətirənlər, sizdən əvvəllərə vacib edildiyi kimi sizə də oruc qorus tutmaq vacib edildi ki, Allahdan qorxasınız." Əl-Baqara surəsi 183-cü ayə. Ey iman gətirənlər, sizdən əvvəllərə vacib edildiyi kimi sizə də oruc qorus tutmaq vacib edildi ki, Allahdan qorxasınız. Yəni bu oruc ibadəti bizdən öncəki ümmətlərə də vacib edilib. Tək bizə deyil. Bizdən əvvəlki ümmətlər də oruç tutub. Ola bilər onların orucunda tutulma şəkli və s. biraz fərqli ola bilər, amma oruc onlarda da olub. Bizdən əvvəklərə də Allah höccə ilə oruç tutmağa əmr eləyib və həmçinin bizə də. Bu orucun fərz olunmasındakı vədiki hikmətlərdən "lillakum tettequn" deyir. Qoy siz təqvalı olasınız. Yəni oruc insanı təkvalı edir və bir çox başqa faydaları da var. Onları da inşallah yavaş-yavaş qeyd edəcəyik. Amma ən əsas səbəblərindən biri nədir? Təkva. Təkva da Allah Azzavəcəlləyin belə deyək ki, qullardan tələb etdiyidir. Necə ki, eee Peyğəmbər sallallahu əleyhi və səlləm Muaz bin Cəbəl radillahu anh-ı yəmənə göndərir, deyir ki: Mu "Ey Muaz, ittaqillahi sümə kunt." Ey Muazdir, harda olursan o ol Allahdan qorx. Təkvalı ol. Və itbi's-səyyətul-həsənə təmhuha və pis əməldən sonra yaxşı bir əməl gətir ki, onu silib aparsın və xaliqin nəsə bi xuluqun hasən və insanlarla gözəl əxlaqla davran. Və peyğəmbər sallallahu əleyhi və səlləm daim öz səhabələrinə bu təkvanı vəsiyyət edib, təkvanı nəsiyyət edib. Yəni həmçinin Allah Subhanahu və Taala Qurani-Kərimdə. Və bu oruç da həmin o təkvaya aparan ən böyük səbəblərdən biri qardaşdır. Fəqara surəsi 184-cü ayədə oruç haqqında Allah hözrəgə buyurur ki: "Əyyəmən mədudat. Fə mən kāna minkum marīdan aw 'alā safarin fa 'iddatu min ayyāmin ukhar." Ma'yan sayda olan günləri oruç tutmalısınız. Müəyyən sayda, yəni müəyyən bir sayı var bunun. Bu da Ramazan ayının günləridir. Sizlərdən xəstə və ya səfərdə olanlar başqa günlərdə eyni sayda oruç tutmalıdırlar. Yəni kimsə xəstə olar, səfərdə olar, ona görə tuta bilməsə Sonradan bunun qəzasını susur. Ramazan ay haqqında da Allah həzəbəcə də Quran-Kərimdə buyurur ki: "Şəhru Ramazan ellezî unzila fîhi el-Qur'an hudan lin-nâsi və bayyinâtim min el-hudâ vəl-furqân. Faman şehida minkum eş-şehra fəliyasum." İnsanlara doğru yolu göstərən, bu yolun və haqqı batıldan ayırd edənin açıq aydın dəlilləri olan Quran Ramazan ayında nazil edilmişdir. Qoy sizlərdən bu ayəti şən kimsələr, kəslər həmin ayı oruç tutsun. Baxın qardaşlar, bu 3 aya ki var Əlbəqərə surəsində. Bunlar həm oruc, həm də Ramazan ayı haqqında əzəmətli naslardır, dəlillərdir. Burda indi biz dedik ki, Allah höccə ilə bizlərə Ramazan ayını oruç tutmağı bizlərə fərz eləyib. Nə zaman biz başlayırıq oruca? Bax, Peyğəmbər sallallahu əleyhi və səlləm Buxarda gələn hədisdə buyurur ki, "Su mūlirūyatihī və iftırū lirūyatihī." Onu gördükdə oruç tutun, onu gördükdə orucu açın, yəni hilalı. İndi biz Şaban ayındayıq, düzdür? Ramazanın hilalını gördükdə Ramazan orucuna başlayırıq. Ondan sonra artıq Şəvvalın hilalını gördükdə artıq bayram edirik, iftar edirik. Burda həmin o liruyyati onu görməyə görəndə, yəni hilalı görəndə, təzə ayın hilalını. Fəyin ğum məalaykum fa'kmlu iddetə Şəaban 30. Əgər örtülsə, bulud, toz, xər səbəblə görməsəniz, bu zaman deyir, Şəbanı 30-a tamamlayın. İndi biz Şəban ayındaq, düzdür? Ayın zamanı baxılır. 29-u. 29 ay sol. Aya 29-u baxılır. Əgər Şabanın hilalı görülsə, deməli səhərdən artıq Ramazanın 1-idir. Düzdür? Şabanın hilalı göründüsə, deməli artıq Ramazan ayı girdi. Bu artıq Ramazanın 1-ci gecəsidir. Ona görə həmin gecə artıq tərəvəhlər qılınır, düzdür? Və səhər də artıq oruca başlayırsan. Birdən görmədin bulud, toz və sair səbəbdən və yaxdakı ümumən görmədin Nə isən? Şabanın 30-a tamamlayısa. Şaban ayın 30-a tamamlayısa, Hicri qəmrə aylar 31 gün ola bilməz. Nə də 28 gün ola bilməz. Ya 29 gündür, ya da 30 gündür. Ona görə də biz 20 məs 29-cu gün ayın son günü baxırıq. Əgər ayı görsək, təzə ayı, hilalı artıq səhərdən oruca başlayırıq. Görməsək, deməli bay 30-dandır. Şaban 30-a tamamlayıq, artıq 30-cu günü bir də aya baxmırıq. Buna da ehtiyac yoxdur çünki 31 ola bilməz. Ramazan orucu haqqında Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Lə tuqaddimū ramadāna bi savmi yawmin və lə yawmayni illə an yuwāfaqa zālika ṣawman kān yaṣumuhu aḥadukum." Ramazanı 1 və ya 2 gün öncə oruçla qabaqlamayın. Bu nə deməkdir? Yəni bax bu günlər. Bax bu günlər oruç tutmaq olmaz. Bir o kəsdən istisna ki, onun həmişə tutduğu bir orucu var. Həmişə tutduğu adəti üzrə tutduğu orucu var, o tuta bilər. Məsəl üçün kimsə 1-ci 4-cü gün oruç tutur və həmin məsəl üçün 4-cü günə gəlir düşür. Və ya xuddakı Davud əleyhissalamın orucunu tutur. Bir gün tutur, bir gün buraxır. Bunun adətidir. Bu Ramazana görə tutmur. Şəhkə görə tutmur. Bu tuta bilər. Və ya xuddakı ki, kimisə qəzası qalıb. Keçən Ramazandan tutaq ki, qəzası qalıb. Elə ancaq ki, indi çatdırır tutmağa, o tuta bilər. Amma qalan nafilə oruçlara gəldikdə və yaxdakı qoy Ramazanı 1-2 gün, 5 gün qabaqdan başlayın, birdən Ramazan girmiş olar, mənim xəbərim olmaz. Qoy qaçırtmayın bu niyyətlə oruç tutmaq nədir? Olmaz, doğru deyil. Bax Peyğəmbər sallallahu əleyhi və səlləm açıq-aydın bu əməli qadağan eləyir. Ümumən orucun, xüsusilə də Ramazan orucunun fəznətə dair bir çox hədisləri var. Çox əzəmətlidir. Hansı ki, yəni bu hədisləri insan oxuyanda, bu hədisləri xatırlayanda onun imanı artır. Onun ya, Ramazan ayına olan o belə deyək ki, şövqünə təsir eləyir. İstəyirsən ki, qoy bu aya yetişəsən. Bu, bu, bu Ramazan orucunu tutasan, bu fəziləti sən də əldə eləyəsən. Bu hadislərdən biri indi oxuyacağam hədisdir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Kullu amalin ibn adam yud'af. Al-hasenatu bi'ashra amsalha." Hər bir adam övladının əməli, əməlinin əcri, yəni qat-qat artırılır. Bir yaxşı əməl 10 mislində. Bir yaxşı əməl 10 mislində ilə 700 dəfə. Hətta 700 qatına qədər. Bir əməl edirsən, 10 qat əcir verilir, hətta 700-ə qədər. Qaləllahu təala illə savm. Allah təala deyir ki, ancaq oruclardan başqa. Bax bütün əməllər bir dənə əməl edirsən, 10 qat artıq əcir yazılır, hətta bu daha da çox arta bilər 700, hətta 700-dən də artıq ola bilər. Allah Tebaraka ve Teala dedik orucdan başqa. Orucdan başqa ve innahu li o həqiqətən mənim üçündür və ana ejzi bih mən də onun mükafatını verəcəyəm. Artıq Allah Hazza va Cəllə mükafatının öz üzərinə bütün əməllərin mükafatı Allahın üzərinə bütün əməllərin mükafatını Allah Hazza va Cəllə verir. Sadəcə bu orucu xüsuslaşdırıb orucu xüsuslaşdırıb digərlərinin sayı biz bilirik dir bir əməl eləsən yaxşı əməl. 10 qat artıq əgər və biraz da onun ixtılasına görə, niyyətinə görə, insanlar olan faydasına görə və s. artır 700-ə qədər və görünür də hədd görünür. Amma oruc Allah hövzəcəki orucdan başqa. Allah hövzəcə orucdan başqa odur. Mənim üçümdür. Mən də onun mükafatını verəcəm. Ya dau shahvatahū və ta'amahu min ajli. O diri mənimin şəhvətini mənim üçün dig tərk eləyib. Və lis-saim fərhatən. Oruşdan iki sevinci var deyir. Oruşdan üçün iki sevinç var. Farhatun inda fitrihi və farhatun inda liqa'i rabbih. Birinci sevinci o orucu açdığı zamandır. Səhərdən ac qalıb, susuz qalıb, yorulub, o orucu açanın üzü sevinir. O ə, yenidən Allahın halal etdiyi o suya, o yeməyə, o qayıtdığı üçün, bədənini ə, yenidən qidalandırdığı üçün. Birinci bu sevinç, ikincisi də inda liqa'i rabbih. Rəbb ilə görüşəndə, orda nə olacaq? mükafatını verəcək. Allah höccə vəcəllə o mükafatını verəcək. O qədər əzəmətli bir mükafat verəcək ki, Allah höccə vəcəllə o orucun qarşılığında o bir daha onda sevinəcək. Şübhəsiz ki, ikinci sevinç birinciyədən qat-qat artıq olacaq. İkinci sevinç Allah qatında olan sevinç qat-qat artıq olacaq. Allah Subhanahu taala bizləri də o cür sevinənlərdən etsin. Amin. Bütün İslamda o əməllərin şərtləri var. Düzdür, namazın şərti var. Oruc o şərtlərdən biri İslamdır. Düzdür? Şərtlərdə də biz İslamdır. Əgər sənin Əməlin qəbul olsa deməli sən müsəlmansan, elhamdullah. Orda sən sevindinsə, o əməlin mükafatını görəndə mən sənə həmin qəbul olub, qəbul olsdu deməsən müsəlmansan, sən müsəlman olub Rəbb ilə görüşünsən, sənə həmdə cənnət təhsis. Bildiyisən? Yəni ona görə. Bax, digər əməllər də öz yerində, yəni o heç. Amma yəni sənin Rəbbin qatında qəbul olunan bir cədənə əməlin varsa, bir cədənə sən cənnətə təhsisən deməkdir. 2 rükat namaz. Əgər sən qəbul olan 2 rükat namazın varsa, sən cənnətə təhsisən. Bax, ona görə bax buna çalışmaq lazımdır ki, heç olmasa iki rökət də olsa. Nəyə görə? Çünki Allah Azzavəcəli kafirlərdən heç bir əməli qəbul etmir. Bir də bu də e, kafir dursun bir də nəmaz qılsın, oruç tutsun, məsələn, əgər kafirdisə, münafıqdısə o əməli qəbul deyil. Allah Azzavəcəli ancaq möminlərdən qəbul edir əməlləri. Müslümanlardan qəbul edir. Sənin də əməlin qəbul elibsə, bu bir oruç ola bilər, bir nəmaz ola bilər. Bu qəbulsa deməsin, müslümanlardan hesab olunsan Allah qatında. Və Allah Sübhana <laughs> Taala səni cənnətdən qoyacaq anoy gələ. Və həmçinin bu əməlin qəbul olunmasını bil biləndə artıq insanın o mükafat, artıq o Rəbbinin mərhəmətinə daha da ümidi artır. Ki Rəbbim mənim bu əmərimi qəbul edibsə, mənə cənnətdən əsalar, mənim o günahlarımı bağışlayar və s. o o sevinci təsəvvür etmə mümkün deyil yəni indi. Biz sadəcə məlumat alırıq. Yəni belə bir sevinç var. Amma o sevinç, yəni təsəvvürlə qurtuluşun sevincidir, cənnətin sevincidir, bağışlanmanın sevincidir. O qədər əzəmətli bir sevincdir. Sonra buyurur ki: "Vələ xalufu famis saim" Ətpib unda Allahın misk ətri. Oruçlunun ağız qoxusu Allah katında misk, yəni müşk ətrindən belə daha üstündür, daha dəyərlidir, daha təmizdir. Və istərsəm dəz insan gün ərzində yemək yemir, axşama kimi saatlarla istərsəm də onun mə mədəsinə o boşluqda müəyyən bir ə, xaluf deyilir, yəni müəyyən bir acdığın bir qoxusu gələ bilir. O insanlar qatında xoş olmuyor. Niyə görə bu misal gətirir peyğəmbər sallallahu əleyhi və səlləm? Yəni bu heç kəsə xoş olmayan bir şeydir. Amma Allah qatında onun dəyəri misk ətrindən, müşkdən daha üstün. Niyə? Çünki o itaatdən səbəb. İtaət səbəbi ilə belə olub. İbadət səbəbi ilə belə olub. İbadətin əsəridir o. Ona görə Allah qatında dəyərlidir. Bir insan gəlsin, burdan kessin, onun oruçda olduğunu sən bilmirsən. Artıq onun orucu sırf Allah üçün. Bir də burada bir məsələ var. Oruç tutan Əgər o orucunu Allah xəstəmsə, gizlinə gəlib içə bilərmi? Yeyə bilərmi? Yeyə bilər, içə bilər, düzdür? Amma o təklikdə belə, heç kim görməyən yerdə belə nə yemir, nə içmir. Müxlislərin ibadəti də ona görə oruc. İxlaslıların ibadətidir. Oruc tuta bilmək, oruç tutmaq müxlislərin əlamətlərindəndir. İxlaslı qulların əlamətindirsə. Münafıqlar heç vaxt elə edə bilməz. Təkliyə gedən kimi nəsə yiyəcək, içəcək. Mümkün deyil. Amma bir insan təklikdə, dağda, səhrada, yolda, hardasa orucunu davam eləyir, orucunu tamamlayır. Elhamdülillah. Bu onun əla imanın əlamətidir, qardaşlar. Bu onun imanın əlamətidir. Bu onun üçün bir müjdədir. Amma özünə gəldikdə şübhəsiz ki, səhabələr özlərindən hətta nifaqdan da qorxardılar. Arxeyn olmamasan, şeytan səni arxeyn salmasın. Sadəcə yəni bu bir əlamətdir. Bu bir əlamətdir ki, oruç tutmaq ə, müxlislərin əlamətidir və bu qulun Rəbbi ilə arasındakı bir sirr. Vasiyamun cunna. Oruc deyir qalxandır. Bax, oruc qalxandır. Va ida kana yawmu savmi ahadikum fala yirfus wala yasqab. Sizdən deyir biri oruçlu olduğu gün nə pis bir söz danışmasın, davadalaşmasın. Fa insa bahu ahadun alqatalahu falyakul in imrun saim. Əgər deyir kimsə onu söyərsə, onunla davadalaş eləmək istəyərsə, savaşmaq istəyərsə Təsəkkür ki mən orucum. Mən oruc veriyəm. Yəni onunla o mübarizədən çəkinsin, onunla o dalaşmadan və s. çəkişmədən çəkinsin. Buna görə oruc bir qalxandır, görürsən? Oruc qalxandır. Bir çox şeylərə qalxandır və onlardan biri də bax bu cür fitnələrdən, şərlərdən insanı qoruyur. Sonra Cəbir rəziyallahu anh deyir ki: "İdə şumta oruc tutsan deyir. Fəlyashum sam'uka və basaruka və lisanuka -kə anil kəzib və məəsəm." Deyir ki, sən oruç tutduğun zaman, oruç tutduğun zaman sənin qulağın da oruç tutsun. Sənin gözün də oruç tutsun. Sənin dilin də oruç tutsun. Nədərdən? Yalandan, günahlardan. Və da' az-xadim, xidmətçi əziyyət verməyi tərk et. Və lyakun alayka waqarun və sakinatun yawm siyamik. Sənin oruç olduğun gün deyir. Səndə bir huqur olsun, bir sakitlik olsun. Wala tej'al yawma fitrika wa yawma siyamika sawa. Oruç tutmadığın günlə, yeyib içdiyin, oruç tutmadığın bir günlə oruç tutduğun bir günü eyni etmə. Eyni etmə, fərq olsun. Bax, biz ən çox oruç tutan zaman nəyinirik? Yeməkdən, içməkdən çəkinirik, düzdür? Bir də Allah hözrəyə canın halal, halal etdiyi şəfətlərdən amma bu oruç tək bu deyil. Oruç tək bu deyil. Görürsən? Sahabi Üncəli nə deyir? Gözün də oruç tutsun, qulağın da oruç tutsun, dilin də oruç tutsun. Əlin də bütün əzalarınla. Bu nə deməkdir? Yəni dilinlə insanları acılama, qeybət etmə, yalan danışma, söyüş söymə, iftira atmama. Dilinlə oruç tut. Qulağınla haram şeylərə qulaq asma, qeybətə qulaq asma. Musiqiyə qulaq asma, namamlığa qulaq asma. Gözünlə harama baxma. Haramı izləmə. Ayaqlarınla harama getmə, əlinlə haramı tutma və s. Yəni sən oruç tutarkən bütün bədəninlə bu orucu tutmalısan. Biz orucumuzla özümüz özümüzə fayda veririk. Ona görə oruç tutmaq sadəcə yeməyi, içməyi tərk etmək deyil. Bax, bütün bu günahlardan, bütün bu asiliklərdən çəkinmək də oruc. Və hətta sənin o oruç tutmağın Sənin o zahirində, yeri işində, duruşunda, oturuşunda hamsında özünü göstərməli idi. Görsən deyir ki, oruç tutmadığın günlə tutduğun gün eyni olmasın. Oruç tutanda sənin daha da bir vuqarla, bir təmkinlə, səbrlə, daha da diqqətli, şübhəsiz ki, oruç tutmadığın günlər də bu cür olmalıdır, amma oruç tutduğun gün xüsusilə bu şeyə diqqət etməlisən. Uca Allahdan diləyirəm ki, bizləri müvəffəq eləsin ki, Biz də bax bucurlar oruç tutmağı bacaraq. Dilimizlə, qulağımızla, gözümüzlə oruç tutmağı bacaraq. Bütün bədənimizlə, təkcə mədəimizlə deyil. Bədənin orucu asandır, onu hər kəs eləyə bilər. Yemir, içmir, diyet eləyənlər də heç onu eləyirlər. Amma əsas oruc nədir? O bütün bədənlə, bütün sənin orqanlarınla tutduğun orucdur. Beyninin içi ilə belə. Beyninin içində belə o pis düşüncələrdən nə isən özünü təmizləyirsən. Gəlbini təmizləyirsən. Əsl oruc odur. Bax, başqa hadisədə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Əssiyamü cənnətun minənnar." Oruç cəhannəmə qarşı bir qalxandır, fikir ver. Subhanallahu əlazim. Oruç cəhannəmə qarşı bir qalxandır. Bunu biraz da izah eləmək üçün Peyğəmbər sallallahu əleyhi və səlləm davam edir. "Kəcənnəti əhədikum minəl qital." Savaşda deyir birinizdir, o qalxanla özünü qoruduğu kimi. Necə ki savaşda özünü qoruyursan qalxanla, sənin zərbələr dəyməsin. Eləcə də oruç cəhannəmə qarşı bir qalxandır. Cəhannəmdə nə var? Od var, əzab var, ağrı var, acı var. Düzdür? Və oruç onların hamısına qarşıdır. Bir qalxandır, səni qoruyur Allahın izni ilə. Baxın, qardaşlar, orucu Allah həzzə və cəllə İslamın ərkanlarından bir ərkən eləyib. Bu orucu tutmaq haqqı ilə tutmaq, Allah həzzə və cəllənin istədiyi bir şəkildə tutmaq İslamın bir də ərkanlarından biridir. Görünə qədər zəhmətli idi bax. Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə vurur ki: "Buniyel İslamu alayha xams: Şahadatu an la ilaha illa Allahu və anna Muhammada Rasulullah və iqaməssalavə və itayuz-zəka vəl-həcc və, və savmı Ramazan." İslam 5 əsas üzərində bina edilmişdir. 5 dirək, 5 əsas. Lə iləh illallah, Muhammədə Rasulullah şahadəti. Allahdan başqa ibadətə layiq hak mabud yoxdur. Muhamməd onun elçisidir. Namaz qılmaq, bax ikinci namaz. Namazın əhəmiyyətinə bax. Və iqaməssalavə namaz qılmaq, və itayuz-zəka zəkat vermək və həcc həcc etmək vəsəulü ramazan ramazan orucunu tutmaq bax ramazan haqqında ramazan orucu haqqında peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir mən <laughs> samə ramazana imanən və ihtisabən gufrə lehu ma taqaddəm min zənbi kim ramazanı imanla və əcrini Allahdan umaraq oruç tutarsa onun keçmiş günahları bağışlanar <laughs> və man qama laylatəl qadr imanən və ihtisabən gufrə lehu ma taqaddəm min zənbi kim də qadir gecəsini imanla və əcrini Allahdan umaraq durarsa Onun da keçmiş günahları bağışlanır. Burada bütün keçmiş günahlardan gedir söhbət. Hətta bəzi alimlər ixtilaf ediblər ki, burada böyük günahlar da bura daxildir yoxsa? Əsas yol ondur ki, böyük günahlar buraya daxil deyil. Böyük günahların bağışlanması üçün xüsusi tövbə lazımdır. Amma buraya daxildir bütün kiçik günahlar. Bildiyin və bilmədiyin. Bütün günahlar kiçik günahlardır. Böyük günahlardan başqa günahlar yəni. Və burada də imanla və ihtisabən. Bu nə deməkdir? İmanla və əcəlin Allahda olaraq. Yəni Sən iman edirsən ki, bu Allahın bir fərzidir, mənim üzərimə vacibdir. Allaha iman edirsən, şübhəsiz ki, Allaha imanla, çünki Allaha iman etmədən bu ima əməlin onunsa səndən qəbul deyil. Mütləq Allaha iman, sən müsəlman olmasan ibadətin şərtlərindən biridir. Ən birincisi, müsəlman olmaq, düzdür? İmanla Allahı iman edərək, həminçə orucun sən üzərinə fərz olduğunu iman edərək ki, bu orucu tuturam mən, niyə tuturam? Həmişə tuturam, adətdir. Babalardan belə gəlib. Yox, Bu mən üzərmə fərzdir, vacibdir. İslamın ərkanından bir ərkandır. Bax bucür etiqad edib, bu imanla tutursan. Vəhtisabən nədir? Elə oruc tutdun vəsalan, heç nə umursa ehtisab əcr ummaqdır. Ehtisab əcr ummaq, yəni həmen əməlin əcrini Allahdan umaraq qarşılığında əcr umursan Allahdan. Bax bu bütün ibadətlərdə belə deyək ki, şərtlərdəndir. Bir var dua el al mesələ, Allah'a dua edirsən, sən Allahım, məni bağışla. Allahım, mənə ruzi ver. Allahım, mənə övlad ver. Düzdür? Dua el mesələ. Konkret bir şey istəyirsən. Bir də var dua el ibadə. İbadət duası. Bu necə olur? İnsan namaz qılır, 2 rükət. Və ya oruç tutur. Əslində bu da özü-özünə nədir? Duadır. İhtisab eləyirsənsən, sən namaz qılırsan, oruç tutursan, zakat verirsən və s., qarşılığını istəsən, Allah sənə əcr versin. Allah səni bağışlasın. Allah səni cənnətinə salsın. Bax bu da duadır. Buna deyilir dua ilə ibadə. Hədisdə də gəlir ki, "Əd-dua huvel ibadə." Dua ilə ibadətin özüdür. Əslində dua ibadətin özüdür və bütün ibadətlər özü özündə nədir? Duadır. İbadət baxımından dua ilə ibadə. Və dualı məsələdir və dua ilə ibadə. Yəni sən bütün ibadətlərin qarşılığında Allahdan əcr umursan, Allahın səni bağışlanmağını umursan və bu sənin üçün nədir? Bir dua yerindədir. Ona görə də bütün ibadətləri bax bu formada eləmək lazımdır. İmanla və ihtisaben. İmanla əcrini Allahdan umaraq. Yəni boşu boşluğa yox. Sən ibadət eləyirsən, qarşılığında Allahdan mükafat ummalısan. Orucu da bax o cür kim tutarsa, o təkcə oruca aiddir, yəni. Bütün ibadətlərə aiddir. Kim orucu da o cür tutarsa, onun keçmiş günahları bağışlanır. Kim tərəvih namazda namazlarını bu hədisin o forması da var. Kim qam ramazana imanan va ihtisaben gufrer lehu ma taqat tamen zambe. Kim ramazanın gecelerni yani taravih namazı qılarsa Allahdan imanla ve Allahdan ecru maraq onun keçmiş günahları bağışlanır. Bax ramazanda bax bu 3 məsələ. Sadəcə bax va imanla ihtisaben oruç tutmaq, imanan va ihtisaben taravihləri qılmaq, imanan va ihtisaben qadr gecələrini durmaq. Bütün keçmiş günahların bağışlanması səbəbidir. Üçü bir yerdə yox, ayrı-ayrılıqda. Oruç özü ayrı-ayrılıqda keçmiş günahlarla bağışlanma səbəbidir. Tələbli namazlar öz özünə keçmiş günahların başlanmasına səbəbdir. Eləcə də qədər gecələri durmaq öz özünə keçmiş günahların başlanması səbəbidir. Görün nə ki bu ay ərzində nə qədər Allah Hazza vəcəllə bizlərə əzəmətli qapılar açır. Və həmçinin qardaşlar, orucun faydalarından bizdə nədir? İnsan insandakı olan o şəfqəti söndürməsi. Ona görə peyğəmbər sallallahu əleyhi və səlləm gənclərə oruç tutmağı tövsiyə edir. Ya məhşərə şəbəb, ey gənclər topluluğu Mən istata'imkumul ba'ta falyatazawaj. Kim sizdən kim evlənməyi bacarırsa, buna bura da daxildir. Həm mal, imkan, həm də can baxımından kim bacarırsa, qadirsə, qoy evlənsin. Fa innahu aghaddu lil basari wa ahsanul lil farci. Bu həqiqətən gözü qorumaq üçün və fərci qorumaq üçün daha, yəni üstündür, daha uyğundur. Wa man lam yastati fa alayhi bis som fa innahu lahu wija. Kim də bunu bacarmasa, o qoy oruç tutsun. Həy, görəsən, onda deyir, "vica" var. Yəni şəfhəti qıran, şəfhəti öldürən. Ən sevimli, hamının bildiyi, bilirəm, hamınız biri, sadəcə xatırlatmaqda fayda var. Bu gözəl bir hədis. Peyğəmbər sallallahu əleyhi və səlləm görənə deyir. Deyir ki, "İnna fil-cennəti bəbən yuqalu lahu Rayyan." Cənnətdədir bir qapı var, ona deyir Rayyan deyirlər. Rayyan adında bir qapı var. "Ya dukhulu minhu saimun yawməl-qiyama." Qiyamət günüdür oradan oruç tutanlar girəcək. "Lə ya dukhulu minhu ahadun ğayruhum." Onlardan başqa heç kim oradan girməyəcək. Təsəvvür elə, cənnətə bir qapı var, orada ancaq oruç tutanlar girəcək. Oruç tutmayan adam oradan girə bilməyəcək, qardaş. Ancaq oruç tutanlar üçün. Yuqal, <laughs> ayna-s-saimun deyiləcəkdir. Haradadır oruç tutanlar? Oruç tutanlar fayaqumun duracaqlar və oraya girəcəklər. La <laughs> ya dukhulu minhu ahadun qeyruhüm. Ondan sonra oraya o qapıdan cənnətə onlardan başqa heç kim girməyəcək. Fa <laughs> ida dakhala ughlik Onlar girəndən sonra qapı bağlanacaq. Həmin o qapı bağlı. Oruç tutanlar girdi, qapı bağlanacaq. Fəlem yadkhul minhu ahadun. O məsəl o qapıdan heç kim girməyəcək. Ancaq oruç tutanlar, subhanallah lazım. Görün nə qədər fəzilətli aməllər var, düzdür? Hansı üçün belə qapılar var? Çox az istisnalar, düzdür? Onlardan da biri oruçdur. Görün nə qədər əzəmətlidir sənin cənnətə girməyin, girməyə səbəb, sənin cənnətə açılan bir qapı. Sən oruca cənnətə açılan bir qapı kimi bax. Cənnətə açılan bir qapındır sənin. İxlasla tut, Allahın səbəbi razı qaldığı bir şəkildə tut. O sənin cənnətə girən bir qapındır. Allah Subhanahu və taala bizə hər birimizə o qapıdan girməyi müvəffəq eləsin. Bax, Peyğəmbər sallallahu əleyhi və səlləmdən səhabə soruşur əməllər haqqında. Bax, Allah'a yaxınla. Bax, hər birimiz elhamdullah Allah müvəffəq eləyib, iman eləmişik, düzdür? Allah Subhanahu ta, bu qədər insanları içərindən bizi seçib çıxarıb Və hamımız istəyirik ki, Allah'a yaxınlaşdaran nə isə əməllər eləyək. Nəsə bir şey eləyək də. Bax, Peyğəmbər sallallahu əleyhi və səlləmin ləfzi ilə sabitdir ki, Allah'a yaxınlaştıran ən əzəmətli əməllərdən, ən əzəmətlərindən oruçdur. Və mā yantiqu 'anil-hawā in huwa illā wahyuhā. O öz nəfsi istəyi ilə danışmır. Onun danışdığı ancaq ona təlqin edilən bir vəhiddir. Əbu Umama al-Bahili radiyallahu anhu. Görkəmli sahabelərdən olub gəlirdi ki qultuya Rasulullah Murnii bi amrin yanfa'uni Allahu bih. Gəldim deyir peyğəmbər sallallahu əleyhi və səmmə dedim ki ey alanın rasulu mənə bir əməl əmr et ki Allah o əməllə məni faydalandırsın. Məni yəni faydalı olsun. Allah onunla mənə yəni bol mükafat versin, məni faydalandırsın. Qal peyğəmbər sallallahu əleyhi və səmmə dedi ki aleyka bisavmi fa innahu la mislalah. Oruç tutmağı sənə deyir təhsil edirəm. Həqiqətəndir onun misli bərabəri yoxdur. Axı sahaba nə soruşdu? Ey Allahın Rasulu, mənə elə bir əməl əmr et ki, o əməllə Allah mənə fayda versin, mənə faydalı olsun, Allah qurban mənə fayda olsun. Peyğəmbər sallallahu əleyhi və səlləm nə dedi? Aleyka bis-sawmi. Sənə mən oruç tutmağı tövsiyə edirəm. Oruç tut yani. Fa innahu la mislalah. Həqiqətən onun heç bir misli bərabəri yoxdur. Onun o qədər əyni əzəmətləri var. Bu da İmam Əhməd və Nəsai rəvayətli və Şeyx Albani səhəhləşdirib. Əbu Said el-Xudri radiyallahu anhu der ki Səmətun Nəbi sallallahu əleyhi və səlləm deyir. "Eşitdim ki peyğəmbər sallallahu əleyhi və səlləm belə deyir. Mən samə yuman. Youm Yawm, nədir? Gün. Neçə gün? 1 gün. Mən samə yuman fi səbilillah. Kim Allah yolunda 1 gün oruç tutarsa, ba'adallahu vejhehu anin nar 70 xarifə. Allah onun üzünü 70 il cəhənnəmdən uzaqlaşdırar. Burda fi səbilillah keçirən Allah yolunda Bəziləri deyiblər ki, bunun təfsirində, bu hədisin şərhində bu Allah yolunda cihadda olan oruçdur. Bəzən də deyiblər ki, bu ümumidir. Xeyr, fi səbilla, yəni Allah yolunda hər bir əh e, hala bu ayətdir. Əsas odur Allah yolunda, Allah üçün yəni. Bir gün oruç 70 il cəhənnəmdən insanı uzaqlaşdırır. Və ikinci hədisdə Əbu Umama el-Bəhl rəziyallahu anh deyir ki, peyğəmbər sallallahu əleyhi və səlləm belə dedi. Mən samə yəvmen fi səbilillə Cəaləllahu bəynəhum və bəynənnarə xəndəqən kəmə bəynəssəməi vəl-ardı. Kimdir Allah yolunda bir gün oruçdarsa, Allah onunla od arasını, onunla cəhənnəm arasını bir xəndək açar. Necə bir xəndək? Səmə ilə yerin arası qədər. Bu da Tirmizi rəhiməlləh rivayət elib və Şeyx Albani ki bu hədis həsan sahihdir. <laughs> Həmçinin Anuqba ibn Amir radiyallahu anhu deyir ki, "Anna Rasulullah sallallahu alayhi ve sellem qaal. Peygamber sallallahu aleyhi ve sellem dedi: "Men sam'a yawman fi sabilillah, ba'ada Allahu minhu jahannama masiratan 100 amin. Kim Allah yolunda bir gün oruç tutarsa, Allah cehennemi ondan 100 il məsafədə uzaqlaşdırar." Subhanallahu alazim. Bu Allah hacı ağzıdan o deyir: "Fa innahu li wa ana ajzi bihi." O məni məcunun deyir, "Mən onu mükafatlandırım." Bu Həmen bu şeylər Allah höcəvvacələrin bildirdiyi bəzi mükafatlardır. Cüzeyiyyətlərdir bunlar. Xırda. Allah höcəvvacə ilə o əsas mükafatı, daha böyük mükafatı öz qatında bağlı saxlayıb. Heç kim onu bilmir. Heç bir mələk, heç bir rəsul onu bilmir. Bunlar sadəcə Allahın bildirdiyi bəzi xırda əlamətlərdir ki, bizi təşviq eləyir. 100 il ara məsafəsi. Yerlə səma arasındakı qədər məsafə, Cəhənnəmlə sənin arasında və bilmədiyimiz daha nə böyük mükafatlar. Nə üçün bir gün oruc üçün? Görə o qədər əzəmətli. Yəni ona görə çalışıb bütün bax bu ibadətləri vaxtı-vaxta dəyərləndirmək, gözəl bir şəkildə etmək lazımdır ki, Allah Subhanahu taha tərəfindən qəbul olunsun. Bu da İmam Ənnəsəyə Rahiməhullah rivayət edib və Şeyx Albani həsnələşdirib. Hüzeyfət ibn-i Yəmen radiyallahu anhu deyir ki, qala Rasulullah sallallahu alayhi və sallam: "Fitnatu'r-racul fi əhlihi və malihi və nəfsihi və vəldihi və jarih" kişinin deyir fitnəsi, yəni kişinin fitnəyə düşdüyü yerlər onun ailəsi, malı, özü, nəfsi, övladı və qonşusudur. Bax insanın bir dənə insan fikirləşin. Bu çox vaxt bunlar yəni ki, o demək deyir ki, bundan başqasına fitnə düşmür, düşə bilər. Amma insanların əksərən fitnəyə düşdüyü məsələlər bax bunlardır. Ya özü, öz nəfsi istəkləri, havasın, ya pulu, malı, ya övladı ya qonşusu ya ailəsi, düzdür? Bunların birindən fitnaya düşür. Yukeffiruha as-siyam, və səlat, və sadaka, və əmr bil məruf və nəhi anil münker. Bunların hamısını o fitnaya düşürsən də, fitnaya düşəndə nə olur? Günah yazılır sənə. Düzdür? Günaha düşürsən, fitnaya düşürsən, şərə düşürsən, bunları deyir, hamısını oruc, namaz, sadəqə və yaxşılığa əmrlədip pislikdən çəkindirmək, bunları hamısını kəffarə edir. Yəni üstün örtür. Və həmçinin Oruçlunun duası müstəcəbdir, qardaşlar. Oruçlunun duası. Duanın müstəcəb vaxtları var və o müstəcəb qəbul olan dualardan bir oruçlunun duasıdır. Əbu Hüreyra radiyallahu anh hədəy ki, qala Rasulullah sallallahu alayhi və sallam, peyğəmbər sallallahu alayhi və sallam dedi ki, "Səlasu daəvətin müstəccəbət." Üç dua var ki, qəbul olunan dualardandır. Daəvətu saim. 1-ci, ən birinci gəl bax. Daəvətu saimdir, oruclunun duasıdır. Oruç tutanın duası və da'vatul məzdum, sülmə məruz qalanın duası, məzlumun duası. Va'datul musafir, musafirin duası. Səfərdə onlar bax bu 3 dənəsi sədaləyir. 1-ci kimdir? Oruç tutan.